Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və bugünkü qonağımız Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, xoş gördüyünüzə görə. Əli bəy, regionda gedən siyasi proseslər haqqında nə deyə bilərsiniz? Mənim müşahidələrimə görə dünyanın bölmə qayçısı Cənubi Qafqazın üzərinə gəlib. Yaxın şərqdə gedən mübarizə səngimi üzrədir. Yəni 11-ci il böyük ərəb inqilabından sonra baş verənlərin səngiməsi haqqında fikir yürütmək olar. Çünki o vaxt öz ağuşuna inqilabın aldığı dövlətlərin bir qismində tam sakitlik olmasa da müəyyən aydınlaşma var. Qeyri-müəyyən vəziyyət Liviyada qalıb, qeyri-müəyyən vəziyyət Yəməndə qalıb və Suriyada qalıb. Orada proseslər gərgin fazadadır, qaynar fazadadır və çox güman ki, uzun müddətdə olacaq. İndi Qərblə Rusiyanın arasında sərhədin müəyyənləşməsi prosesi gedir. Və son dövrlər Ukrayna və Gürcüstanın həm Şengen müqabiləsinə qoşulması, NATO haqqında yaxın gələcəkdə perspektivlər haqqında qəbul edilmiş qərarlar, Moldovada gedən proseslər, onun Rumuniya birləşməsi məsələsi gündəmdədir. Rusiyanın Çernogoriya və Makedoniya dövlətlərində təşəbbüs göstərdiyi dövlət çevrilişdən uğursuzluğa düçar olması, Serbiya üzərindən ikinci qaz kəmərinin çəkilməsi təşəbbüsünün qarşısının alınması, Ermənistanda inqilab, Paşinyanın hakimiyyəti gətirilməsi, açıq surətdə dünya güclərinin keçmiş SSR məkanına daxil olmasını göstərir və bu sırada Azərbaycan üzərindən də bir sıra proseslər baş verir. Təsadüfi deyil ki, son iki ay ərzində Prezident Əliyev və Putin təmasları üçüncü dəfə baş tutacaq. 25-də Rusiya Federasiyasının Prezidentinin Azərbaycana gəlişi gözlənilir və bu gəliş təsadüfi gəliş deyil. Xəzər dənizi haqqında ümumi 5 dövlətin razılaşmasının əldə edilməsindən sonra Azərbaycan Prezidentinin Rusiya səfər edib, orada bir sıra sahələr üzrə çox tərəfli sazişlərin imzalanmasından sonra orada verilən bəyanatdan aydın olur ki, Azərbaycan Rusiyadan 5 milyard dollar məbləğində təxminən Azərbaycan dövlət büdcəsinin 40% qədər məbləğdə silah alınmasına bağlı verdiyi bəyanat, bunlar hamısı Rusiyanın pərdəarxası təzyiqlərinin və bu təzyiqlərin zəiflədilməsinin əlamətləridir. Və mənim fikrimcə, Erdoğanın da Bakıya gəlişi təsadüfü deyil. 15 sentyabr tədbirlərinin geniş qeyd olunması, Türkiyə-Azərbaycan qardaşlıq nümunəsi olaraq o hərbi paradın keçirilməsi, əskərlərin qarışıq formada güc nümayişi, bu Türkiyə dövləti tərəfindən Azərbaycan prezidentinə, Rusiya prezidentinin səfəri öncəsi verdiyi dəstək kimi qiymətləndirilməlidir. Və Bakı səfərindən sonra Türkiyə prezidenti Erdoğanın Rusiya səfər etməsi, dünyaya İdlib haqqında razılaşma barədə verilən bəyanatların içərisində mən əminəm ki, Azərbaycan barədə də söhbətlər olub və Erdoğanın Rusiya səfəri Soçidə Putinlə təmaslarında həm Dağlıq Qarabağ məsələsi, Azərbaycan məsələsi, Azərbaycan-Rusiya münasibətlərinin gələcəyi və perspektivi haqqında müəyyən fikir mübadiləsi aparılması haqqında danışıqların olmasına mən əminəm. Ona görə də bölgədə baş verən hadisələri çox gərgin qiymətləndirmək lazımdır. İndi xüsusən Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olması haqqında hakimiyyət mətbəxindən cəmiyyətə sızdırılan bir nəbz yoxlaması xarakteri informasiyalarda təsadüfdən doğmayıb, 4-5 rayonun qaytarılması haqqında bəyanatların da cəmiyyətə aşılanması təsadüfdən deyil və bir Dağlıq Qarabağ məsələsi ətrafından da daha çox Azərbaycan ətrafında çox ciddi gəlişmələr var. Son günlər Ermənistan Azərbaycana müharibə elan edir. Cəbhədə də gərginliyin olması barədə xəbərlər yayılır.
Sizcə bu müharibənin başlanmasına mı xəbər verir, necə? Məndə olan məlumatlara görə belə ehtimalın olması haqqında fikirlər mövcuddur. Belə ki, Azərbaycanın bütövlükdə təslim edilməsi qarşılığında, yəni bizim əvvəl kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olmağımız, Rus əsgərlərinin Azərbaycan ərazisinə gətirilməsi və erməni-Azərbaycan sərhəddində, təmas xəttində daha doğrusu Rus qoşunlarının sülh məramladı ilə yerləşdirilməsi istisna deyil ki, əgər biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olaraqsa, Azərbaycanın xarici sərhədlərində qorunması Rus əsgərlərinə təslim edilə bilər, çünki bu mümkündür. Gələcəkdə Azərbaycanın Avrasiya İttifaqına gömrük sazişinə və beləliklə Putinin uzun müddətdə hazırladığı yeni SSRİ layihəsinə Azərbaycanın daxil olması və beləliklə suverenliyimizin itməsi nəticələnə biləcək bir avantür hadisələrin inkişaf versiyası var. O haqda fikrin mübadiləsi aparılır. Burada belə bir görüntü yaradıla bilər ki, güya Azərbaycan öz gücü hesabına bir neçə rayonu, söhbət 4, maksimum 5 rayonun qaytarılmasına gedə bilər. Ancaq məndə olan məlumata görə erməni tərəfi buna müqavimət göstərir və qərbə açıq şəkildə üz almış, yol tutmuş Paşinyan. Paşinyanı durdurmaq üçün Putin Azərbaycan silahlı qüvvələrindən istifadə edə bilər və bu halda da dediyim kimi, uzun müddətdir daxilində daşıdığı Azərbaycana Rus qoşunlarının yeridilməsi və Azərbaycan dövlətinin bütövlükdə nəzarətə götürülməsi kimi təhlükəli bir istəyinə nail olmuş ola bilər. Burada həm Ermənistan ərazisində məqsədinə çatıb yenidən Qarabağ klanını hakimiyyətə gətirmək məsələsi var. Yeri gəlmişkən deyim ki, mətbuatdan aldığım məlumata görə Putinin İrəvan səfərində də onun proqramına Köçəryan və Sərkisyandan görüş daxil edilib. Bu, açıq surətdə erməni cəmiyyətinə mesajdır. Rəsmi Kremlin, rəsmi Moskvanın Ermənistandakı proseslərə münasibətinin göstəricisidir. Mən əgər məntiqli olması üçün, onda geri cənab Putin Azərbaycanda da müxalifət liderləri ilə görüşsün. Təbii ki, görüşməyəcək, çünki onun burada dəstəklədiyi qüvvə Yeni Azərbaycan Partiyası və hakimiyyətdə qalmasını istədiyi Prezident Əliyevdir. Ancaq göründüyü kimi Paşinyana münasibəti soyuq olduğundan orada onun əsas oponentlərindən, xüsusən son dövrlər onun seçdiyi Köçəryana verə biləcəyi dəstək söz konusudur. Ola bilər ki, bu səfər vasitəsilə Putin Ermənistandakı vəziyyəti bir qədər də gərginləşdirsin və Qarabağ klanının yenidən hakimiyyətə qayıtması üçün bir yol açmış olsun. Əgər müharibə başlayarsa, sizcə Rusiya kimin tərəfində yer tutacaq? Ermənistan ya Azərbaycan? Mən dediyim ki, əgər hərbi əməliyyatların qaynar fazasına start veriləcəksə, bu Rusiyanın razılığı ilə olacaq. Biz çünki 16-cı il ən son təcrübədən çıxış eləyərək deyə bilərəm ki, aprel hadisələri zamanı əyani şəkildə Rusiyanın bu münaqişəyə nəzarət etdiyinin şahidi olmuşuq. Hətta Dağıstandan, Azərbaycanın şimalından qoşunların Azərbaycan ərazisinə gələ biləcəyi ilə bağlı təhdid etdilər Azərbaycanı. Prezident Əliyev ona zəng edildiyini və xahiş edildiyini bildirdi. Eyni zamanda Ali Baş Qərargah rəisi Nəcməddin Sadıqovun Moskvaya çağırılaraq orada təhdid altında əməliyyatların dayandırılması qərarı verildi. Yəni, bu hadisələr göstərir ki, münaqişə tam olaraq Azərbaycan hakimiyyətinin zəifliyi, siyasi zəifliyi səbəbindən, Ermənistan hakimiyyətinin isə bundan əvvəlki versiyada, Sərkisyan versiyasında tam olaraq siyasi və digər baxımlardan, segmentlərdən, Rusiyanın asılılığı səbəbindən tam olaraq Ermənistan Rusiyanın nəzarəti altındadır. Ona görə də burada nəzarətsiz, kontrolsuz hər hansı bir hərbi hərəkətlərin başlanmasını mən istisna edirəm. Dediyim kimi, ancaq Rusiyanın hər iki dövlət ərazisində mənfəəti nəzərə alınaraq hansısa əməliyyatlara start verilə bilər. O Rusiya mənfəətini də mən sadaladım. Mən qətiyyətlə hesab edirəm ki, istəyirəm ki, Azərbaycana Rus qoşunlarının qaytarılması bu dövləti cinayətdir. Bu, Azərbaycan xalqının maraqlarına qarşı törədilmiş qəsdi və Azərbaycan xalqının bu son 30 ildə verdiyi qurbanlara rəğmən əldə etdiyi bir neçə kiçicik
hesab ediləcək, amma tarixi baxımdan çox böyük nailiyyətlər sırasında həm dövlət müstəqilliyimizin qazanılmasıdır və işğalçı qoşunların Azərbaycan ərazisindən çıxarılmasıdır. Əgər biz bu nailiyyətlərimizin birini bu hakimiyyətin, mövcud hakimiyyətin ömrünün uzadılması üçün Rusiya peşkəş edəriksə, Azərbaycan xalqına qarşı ən böyük cinayətlərdən birini törətmiş olarıq. Çünki Azərbaycan ərazisində heç bir xarici qüvvənin qoşunları yerləşə bilməz və bu siyasi fəlsəfənin müəllifi yenə Azərbaycan partiyasıdır. O partiya uzun dövrdür ki, Azərbaycanda xarici qoşunların gəlməsinin qarşısını alır və sonda da gedib qoşulmayanlar hərəkatına üzv elədilər Azərbaycanı və Azərbaycan faktik olaraq bugün hərbi baxımdan neytral ölkədir və bunu neytral ölkədən kiminsə hərbi bazasına çevirmək Azərbaycan xalqının maraqlarını ayaq altına almaqdan başqa bir şey deyil. Deyək ki, Rusiya Ermənistan tərəfində yer alsa əgər, Türkiyə ilə bəs münasibətlərini hansı formada nizamı salacaq? Rusiya Ermənistanın hərbi müttəfiqidir. Yer alsa məsələsi feilin şərt formasıdır. Baş tutmamış hadisələr haqqında deyiləsi ifadədir. Uzun müddətdir ki, xüsusən bu SSR-i dağıldıqdan sonra, Ermənistan Rusiyanın Cənubi Qafqazdakı hərbi forpostudur. Rusiyanın Ermənistanı tam olaraq hərbi baxımdan nəzarətdə saxladığı bir tarixi faktdır. Yəni, burada Rusiyanın Ermənistan yanında mövqe alası məsələsi ehtimal kimi qeyd olunmamalıdır. Başqa tərəfi var məsələnin. Hansı tərəfdən yanaşırsınız, yanaşın. Bütün analizlərdə Ermənistanın Rusiyanın tarixi müttəfiq olması, bu həm dini baxımdan, həm tarixi baxımdan, həm hərbi baxımdan, iqtisadi baxımdan, siyasi coğrafi baxımından Rusiyanın çıxarlarına cavab verən münasibətlər sistemidir. Bugünkü Rusiya siyasi establishmentində xeyli sayda erməni mənşəli insanlar var. Erməni lobbisi Moskvada da, Parisdə də, Vaşinqtonda da çox güclüdür. Yəni, burada məsələlərə bəsit yanaşıb, güya Rusiya Azərbaycanı dəstəkləyə bilər kimi sərsən fikirləri Azərbaycan cəmiyyətinə bu qoşunların Azərbaycana dönməsini arzulayan siyasi kəsim istəyir. Bu da hakimiyyətin bir hissəsidir. Onlar uzun dövrdür ki, hakimiyyətdə 5-ci kolon funksiyasını yerinə yetirib digər sferalarda, o cümlədən təhsildə, o cümlədən məişətdə, düşüncədə, informativ məkanda Rusiyanın hegemonluğunun təminatı ilə və yaxud başqa cür ifadə eləsək, yumşaq gücü ilə, ingilisində buna soft power deyilir və bu güc vasitəsilə Azərbaycanın işğalında bu adamlar iştirak edirlər və Azərbaycanda rus məktəblərinin artması, rus dilli adı altında Azərbaycanda yeni bir güya dırnaq arasında elitar təbəqənin formalaşdırılması kimi bir siyasət yürüdülür. Həmin adamlar Azərbaycanın Rusiyaya təslim edilməsinin ideya müəllifləri. Təəssüf olsun ki, hakimiyyətin üst qatı bu məsələyə etinasız yanaşır, barmaq arası baxır, bu yol verilməzdir. İlk növbədə beyinlərdən başlayan işğal nəticədə hərbi işğallan sonuclana bilər. Ona görə də Azərbaycanın siyasi qüvvələri, bu ideyanı, bu xətti bəyənməyən qüvvələri Azərbaycanda fəallaşmalıdırlar, çünki artıq məsələ korrupsiya məsələsi deyil, talan məsələsi deyil, hansısa hakimiyyətin sülalə formasının davam etməsi deyil, daha ciddi dövlət müstəqilliyimizin olub-olmaması barədə, Azərbaycan torpaqlarının gələcəkdə azad edib edə bilməyəcəyimiz barədə olan bir məsələnin gündəliyimizə gəlib masaya yatırılmasıdır. Bu baxımdan Azərbaycan siyasi qüvvələri fəal olmalıdırlar, Azərbaycan siyasi qüvvələri buna müqavimət təşkil etməlidirlər və müxalif cəmiyyə bu məqamda təşkilatlanmağı bacarmalıdır. Deyilənə görə parlament növbədən kənar seçkilərə gedəcək. Sizin təxmininizə görə, əgər bu baş tutsa, neçə faiz yenilənmə olacaq və müxalifətə yer veriləcək? Deməli, əvvəla bu növbədən kənar parlament seçkiləri barədə deyim. Aydın sezilir ki, artıq son illər, xüsusən 16-cı il sentyabr referendumundan sonra Azərbaycan hakimiyyəti daxilində bir əl dəyişməsi prosesi gedir. Hakimiyyət yumuşaq şəkildə bioloji qocalığa məruz qalmış və qartımış xeyli dərəcədə siyasi baxımdan güclü hala gəlmiş və təhlükəli bir amilə çevrilmiş təbəqəni sıradan çıxarmağa başlayıb. Hakimiyyətin ən üst qatı çalışır ki, özünün dayanıqlığını təmin etsin və ballast halına gəlmiş, dediyim kimi, hətta təhlükə halına gəlmiş. Bir sıra hallarda başqa dövlətlərin aləti olmaq imkanına malik olan
siyasətə təsir eləyən bir oliqarxiyadan canını qurtarmaqla məşğuldur. Bu açıq şəkildə hiss olunur. Azərbaycanda Azərbaycan hakimiyyətinin daxilində alt təbəqədə həm biznes sferasında, həm hökumət strukturlarında, yəni nazirlərin dəyişməsində, onların komandasının yenilənməsində indi son dövrlər icra hakimiyyəti segmentində, yəni nomenklaturunda dəyişikliklər həyata keçirilir, dəyişiklikləri həyata keçirən tərəfin fəlsəfəsi bir qədər fərqlidir, bəlkə idarəçilikdən, mən demirəm ki, yaxşıdır ya pisdir, ancaq bir qədər fərqlidir. Hiss olunan odur ki, hələlik hakimiyyət bütövlükdə idarəçilik fəlsəfəsini dəyişmək niyyətində deyil və bütün bu dəyişikliklər fonunda, bütün bu dəyişikliklər gedişatında parlamentin dəyişməməsi, keçmiş oliqarxların hətta hakimiyyətdən uzaqlaşdırılmış və uzaqlaşdırılmasına qərar verilmiş, prosesə başlanılmış, hələlik postlarında qalan oliqarxiyanın parlamentdə nəzarət imkanları çox genişdir. Onların təyin etdiyi, onların namizədliyini irəli sürdüyü, onların himayə etdiyi deputatlar bugün parlamentdədirlər. Parlamentdə hakimiyyətin müstəqil qollarından biridir və kifayət qədər ciddi təsirə malik ola bilən dövlət idarəçiliyində strukturdur. Bütün bu sadaladığım biznes, icra hakimiyyəti strukturları, nazirlər kabineti səviyyəsində aparılan dəyişikliklərin fonunda parlamentin dəyişməməsi mümkün deyil. Əks halda, əvvəl sadaladığım segmentlərdə aparılan dəyişikliklər mənasızlaşır. Çünki hakimiyyətin daxilində istənilən vaxt saray çevriliş etmək üçün parlamentdən bir alət kimi istifadə edilməsi, müqamətdə parlamentin işə cəlb edilməsi mümkündür. Ona görə də mən ölkədə birinci adamam demişəm növbədən kənar parlament seçkilərlə bağlı ideyanı və yeri gəlmişkən prezident seçkilərlə bağlı növbədən kənar olacağı ilə bağlı fikri cəmiyyətə ilk deyən mən olmuşam. İndi də hesab edirəm ki, parlament seçkiləri növbədən kənar ola bilər, vaxtından əvvəl ola bilər. Yeri gəlmişkən son parlament iclasında 100 illiyin parlamentin qeyd edilməsi də bu səbəbdən ola bilər, çünki 7 dekabra təsadüf edən 100 illik mərasimlərinin sentyabr ayının ikinci yarısında keçirilməsi bir qədər başa düşülən və izah edilən deyil. Ona görə də Prezident Əliyevin parlamentdə çıxışı da və bu, ümumiyyətcə bu törənin baş tutması da göstərir ki, hakimiyyət istisna deyil ki, növbədən kənar parlament seçkilərinə də geçsin. O parlamentin strukturu, tərkibi, hansı faizdə dəyişməsi haqqında fikir mülahizə yürütmək çətindir. Ancaq əminəm ki, oliqarxiyanın nəzarətində olan və hələlik yeni siyasi kəsimə biyyət eləməmiş şəxslər sıradan çıxarılacaq və bu müddət ərzində hakimiyyətin tərəflərindən birinə çevrilmiş deputatlar sıradan çıxarılacaq. Məsəl üçün, deputatlardan biri açıq surətdə mətbuat vasitəsinə təhdid edərək bu dəyişikliyi həyata keçirən tərəfi kütbeyinlər Azərbaycanda prezident olmaq istəyir, hakimiyyəti götürmək istəyir kimi bir sərsəm bəyanat olub. Deputatlardan biri bu bəyanata açıq surətdə mətbuat vasitəsi ilə öz mənsub olduğu komandanı qorumaq üçün ifadə edib. Həmin şəxsin deputat olması növbəti dəfə mən inanmıram ki, mümkün olsun. Çünki bu adamlar artıq hakimiyyət daxili mübarizədə bir tərəfə çevriliblər və yeri gəlmiş onu da deyim ki, zəif tərəfin nümayəndəsi kimi çıxış etməyə qərarı verirlər. Bu, onların seçimidir, mən bir söz deyə bilmərəm. Ancaq biz bu hakimiyyət daxili savaşlardan yoxuq, bizim bütövlükdə hakimiyyəti dəyişmək niyyətimiz var. Təbii ki, parlament seçkilərində də iştirak etmək, yer almaq niyyətimiz var. Biz partiyanın daxilində bu məsələni müzakirə etmişik, o istiqamətdə hazırlığımız davam edir və çalışacaq ki, taktiki baxımdan düzgün qərarlar verir və hesab edirəm ki, yeni seçiləcək parlament tərkibi növbəti siyasi eranın, yeri gəlmiş onu dediyim ki, Azərbaycanda yeni siyasi eranın başlanğıcı 16-cı ilin sentyabrın 26-sında keçirilmiş referendumun yekununa təsadüf edir. Artıq Azərbaycanda yeni siyasi mərhələ başlayıb, 2 ilə yaxın da davam edir və bu proses hələ bir müddətdə davam edəcək və o yeni siyasi era mənim fikrimcə Azərbaycanın yaxın 10 illiyi üçün, bəlkə bir qədər də artıq müddət üçün Azərbaycanın siyasi mənzərəni müəyyən edə biləcək mərhələ ola bilər. Təbii ki, ola bilər də ki, həmin siyasi eranın ömrü bir neçə ay davam etsin. Bu da mümkündür. Amma proseslərin rəvan gedəcəyi halda bu yeni parlament seçkiləri o növbəti mərhələnin, yeni mərhələnin
çox vacib təməl daşlarından biri ola bilər. Mən bu cürə düşünürəm. Siz mərhum Etimad İsmayılovun yaxından tanıyan insanlardan biri olmuşsunuz. Sizcə onun öldürülməsində siyasi motiv var mı? Çünki bildiyimizə görə bir zamanlar onu Rusiyada FETÖ əməkdaşları həbs etmişdi. Onun Türkiyə istihbaratı ilə hər hansı bir əlaqəsi olma ehtimalı var mı? Etimad İsmayılov mənim yaxın az sayılı dostlarımdan biri idi. Bir daha fürsətdən istifadə edib onun atasına, anasına, xanımına başsağlığı verirəm. Və ümumiyyətcə, Etimadın dünyasının dəyişməsini, ona qarşı sui-qəsdi qətiyyətlə istəyirəm. Dünyasının dəyişməsini millətimiz üçün ağır ki sayıram. Çünki istənilən millətin bir nəsli çox az sayda, öz sayının, ümumi sayının 1%-dən xeyli aşağı sayda bacarıqlı, potensiallı, savadlı, bilikli, cəsarətli, passionar insanlar yetirə bilir. Sözsüz ki, Etimad həmin təbəqənin çox parlaq nümayəndələrindən biridir. Azərbaycan sevdalısı idi, imanlı adam idi mənim tanıdığım qədər. Etimad cəsarətli adam idi. Etimad Azərbaycanın gələcəyini düşünürdü, baxmayaraq ki, o biznesdə idi, baxmayaraq ki, o Türkiyədə yaşayırdı. Hər an, hər saat Azərbaycanın vəziyyətdən çıxma yollarını axtarırdı. Və bu günləri mən onun dünyasını dəyişməsi ilə bağlı, onun qətlə yetirilməsi ilə bağlı versiyalar üzərində spekulyasiya qurmağın əleyhinəyəm. İstintak gedir, yüksək səviyyədə Türkiyə siyasi çevrələrinin nəzarətində də həmin istintak. Əminəm ki, məsələ aydınlaşacaq. Etimadı qətlə yetirilmiş şəxsin Belarusiya prezidenti Lukaşenko ilə sıx təmasları var, qohumluq əlaqələri var. Belarusda biznesi var, Türkiyədə böyük biznesi var və bu amansızlıqla qətl üçün, qətliam üçün çox ciddi səbəblər olmalı idi. Etimadla şəxsi təmaslarımızda bu barədə heç bir məlumatım olmayıb, heç bir vaxt həmin şəxs haqqında fikir mübadiləmiz olmayıb və nəyin baş verdiyinin qənaətim yoxdur bu barədə, heç bir məlumatım yoxdur və bu versiyaların da qurulmasının əleyhinəyim. İstəmirəm ki, dostumuzun haqq dünyasına qovuşması ilə bağlı hadisədən kimlər söz şəxsi məqsədlər üçün istifadə etsin. İstintak aparırlar, Azərbaycanda olmuş olsaydı narahat olardım. Əminəm ki, Türkiyə siyasi çevrələri ədalətli araşdırma aparacaq, cinayətkar layiqli cəzasını alacaq və bizim də qalan onun dostlarının da vəzifəsi onun ailəsinə mənəvi dəstək verməkdir. Onun qalmış evladına, kiçik İlyasa əlimizdən gələn köməyi göstərməkdir və o ailənin hissiyyatı ilə qətiyyən oynamaq olmaz. Əlbəttə, təşəkkür edirik ki, vaxtda suallarımıza cavab edirsiniz. Buyurun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatinin qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.